Zelenski yadıma düşdü ki, o yaltaqlığın qarşısını almaq üçün elə inaqurasiyasından sonra dediyi sözlərdən, səfərimiz inaqurasiyasında elə dediyi sözlər bundan ibarət idi ki, öz iş otaqlarınızı mənim şəkillərimi vurmayın, öz uşaqlarınızın şəkillərini vurun. Yəni bu çox aydın bir jestdir, çox açıq bir mesajdır, amma əgər sən dövlət başçısı olaraq öz kabinetini, öz ailə üzvlərinin şəkillərinə bəzəyirsənsə, öz şəklinə uzun-uzadı baxırsan, sanki orada da nəsə bir məna görməyə çalışırsın ki, başqaları o mənanı görmürlər. Əlbəttə ki, bütün bunlar hamısı elə yaltaqlanmağa bir açıq aydın çağırışdır və dəvətdir. Siz prezident Tamam. olsanız, prezident yaltaqlanmanın qarşısını almaq üçün nə edəcəksiniz? Çox şey dediyim kimi birincisi bu məsələ öz həllini tapacaq ki, yaltaqlıqla heç kim heç nə Şəkilləriniz olacaq mı, Əli bəy? mən düşünürəm ki, bilirsiniz, mənim şəkillərim olmayacaq. Mən indi xeyli müddətdir cəbhənin sədriyəm, orada da HR-da olmayıb, bizim ofislərimiz olub. Ofislərimiz olan vaxtlarımız da olub bizim. Deməli olmayıb və olmayacaq da mənim şəkillərim. Amma mən düşünürəm ki, yəqin ki Rəsulzadənin şəkilləri ola bilər dövlət idarələrində. Onu da düşünərik, baxarıq. Bu tam da hazır deyiləm bu suala açığı. Amma özümlə bağlı aydındır məsələ. Özümlə bağlı məsələ aydındır. Buna qətiyyən ehtiyac yoxdur. Bunu mən artıq hesab edirəm. Mənasız hesab edirəm və eyni zamanda təkcə bu da deyil açığı. Bu ancaq zahiri tərəfidir. O şəkillər önəmli hissədir. Amma təkcə bu deyil. Əsas budur ki, şəxsiyyətli adamların əsasında komanda qurulmalıdır. Bilirsiniz, məni əhatə eləyən insanlar bu günləri elə insanlardır ki, o insanlar heç nəyin müqabilində kiməsə yaltaqlanmaz. Onlar kiməsə sözünü deməmək onların kitabında yazılmayıb. Kiminsə qabağında qorxmaq, kiməsə yaltaqlanmaq, doğru bildiyini əyri kimi, əyri bildiyini doğru kimi təqdim eləmək. Bax, bizim gələcəkdə verəcəyimiz mesaj da bu olacaq. Biz sözü açıq deyə bilən, ləyaqətli, prinsipial, hər zaman həqiqətpərəst olan insanları irəli çəkəcəyik. Dövlət başçısı özünü yaltaqlarla əhatə eləyirsə, nazir də həmin həvəsə düşür, icra başçısı da həmin həvəsə düşür, polis rəisi də həmin həvəsə düşür. Amma dövlət başçısının ətrafında ancaq dik duruşlu, ləyaqətli, hər zaman sözünü deyə bilən insanlar olacaqlarsa, başqaları artıq mesaj alacaqlar. Bilirsiniz, hər şey o yaxın çevrədən artıq müəyyənləşir. Əgər dövlət başçısının ətrafında o mühit yoxdursa ki, ona yaltaqlanmaqla sən nəsə əldə eləyə bilərsən, artıq stimul qurtardı bununla da. Yoxsa ki, indi başa düşürlər ki, əlbəttə ki, uzun-uzadı yaltaqlanmaq lazımdır. Ailə üzvlərinə bir-bir ayrıca yaltaqlanmaq lazımdır. Ad günləri artdıqca tortun metrəsini artırmaq lazımdır. İndi bunun hamısını bu mesajı İlham Əliyev özü verir. Yəni bu insanlar, mən hesab eləmirəm ki, bu adamlar özləri naxələfdirlər, bunların xasiyyəti pisdir, bu işlə məşğul olan adamlar, bunlar mədəniyyətsizdirlər, bunlarda bu genetik gəlib keçib, xeyr. Bütün avtoritar rejimlərdə, əgər rejim özü həvəsləndirirsə, insanların dərin qatlarında olan o potensial var. İnsanların ümumiyyətlə daxilində hər cür potensial var, həm müsbət, həm mənfi mənada. Şərait ya o müsbət keyfiyyətləri ortaya çıxardır, ya da mənfi keyfiyyətləri ortaya çıxardır. Yəni Azərbaycanda hakimiyyətin verəcəyi mesajlar önəmlidir. Azərbaycan xalq hakimiyyətinin verəcəyi mesaj da bu olacaq ki, heç kəs yaltaqlıqla irəli gedə bilməz, yaltaqlıq qınanılacaq. Hər kəsə münasibətdə yaltaqlıq qınanılacaq. İnsanlar yalnız qabiliyyətinə, peşəkarlığına, əqidəsinə, xalqa xidmətinə görə irəli çəkiləcəklər. Hər kəs bunu biləcək ki, heç bir yaltaqlıq heç bir qabiliyyətsiz adamı xilas eləyə bilməz. Heç kimin məsuliyyətdən azad eləyə bilməz. Bu mesajlar verilənlərdən sonra görəcəksiniz ki, Azərbaycan xalqı çox asanlıqla o mərəzdən xilas olacaq. Siz, mən tamaşaçılarımıza müraciət edirəm. Elçi bəy hakimiyyəti zamanı Azərbaycanlıların yaltaqlandığını görürdünüz mü? Ya prezidentə, ya onun ətrafına kiməsə yaltaqlandığını görürdünüz mü? Qətiyyən bu bizim içimizdən gəlmir, mahiyyətimiz deyil. Bizə şər atılırlar, bizi millət kimi alçaldırlar. Bizi bu vəziyyətə məhz Əliyevlər salıb. Ata, oğul, ailə hakimiyyəti Azərbaycanlıların ən pis keyfiyyətlərini tapıb çıxardı bizə və sonra da deyib ki, elə millət olaraq siz busuz. Elə deyil. Biz millət olaraq kifayət qədər qürurlu və mərd millətik.